Salam, xoş gördük dəyərli izləyicilər. Bugün Gürcü mətbəxindən dadlı olan xaçapuri hazırlayıram. Bir də uşaqların istəyi ilə yenə maraqlı, dadlı, sadə pirajki hazırlayacağım. Həm pendirli, həm kartoflu. Bizi axıra qədər izləyin. İnşallah ki, bəyənərsiniz. Like edib, abunə olmağı əvvəlcədən unutmayın ki, videolarımızı axıra qədər izləyin. Bizlər də sizə bildiyimiz resimləri bölüşürük. Dostlar, demək ilk öncə xaçapuri hazırlayıram. Xaçapuri üçün bizə nə lazımdır? 4 stəkan un, 1 çay qaşığı şəkər tozu, 1 xörək qaşığı quru maya, 1 stəkan isti su töküb onun ortasında, demək quru mayanın aktivləşməsini gözləyirik. Bir dolu xörək qaşığı xama, bir ədəd yumurta, bir dolu çay qaşığı duz, çünki içiliyi ki pendir duzlu olur, ona görə az tökürəm, 50 qram yumşaldılmış kərə yağı, xəmir yoğururuz. Xəmiri yaxşı yoğurduq. Təxmini 20-25 dəqiqə mayalanır. Dostlar, mən bunu bir ailə üçün etdim. Bu porsiyadan 8 ədəd demək, xaçapuri çıxır. İstəsiniz bunu 2 qatını edib 16 ədəd edə bilərsiniz. İndi də pirajkimizin xəmirini yoğururam. 6 stəkan un, 1 çay qaşığı duz, 1 ədəd yumurta, 50 mg duru yağ, qatıq, beş qram quru maya, apardığı qədər də aidi ilıq su ilə də xəmir yoğururuq. Bismillah. Bu xəmirimiz də hazırdır. Bunu da qoyaq mayalansın. Ona kimi hər ikisinin içliyini hazırlayaq. Dostlar, demək xaçapurin içliyini hazırlayıram. Bizə lazımdır duzsuz aidi şor. Bir də biraz duzlu pendir.
bir adet yumurta, duz vurmuram çünkü peynirimiz duzludur. Bir az da qara istiyor, o da zövqə görə. Peynirimiz təzə peynir idi. 2-3 gündür hazırlanan peynirdi. Dondurucuya koydum. Donsun ki, süzgəçdən keçirəndə rahat keçirə bilək. Dostlar, demək piroşkin içliyini hazırlayıram. Yenə götürmüşəm bir 100 qram aydı duz suşur. Doğradığım göyətidən. Zövqə görə duz istiyot. Piroşka üçün ikinci içliyimizi hazırlayıram. Kartofla da edəcəm dedim. Onu 3 dənə orta boy kartof pişirdim. Zövqə görə duz istiyot, sumaq və sarı köç. Dostlar, günün altında da koymuşam, heç 10 dəqiqə deyil, artıq
Xəmirlərimizi mayalanıb birinci xaçabörünü pişirək. Arasını yağlamaq üçün de dostlar 150 gram kərə yağını 50 gram da duru yağ. Hava herdindən artıq istidir. İnşallah belə keçmiş yağazın altına artıq da çəkilişimizi burada yemək məcburiyyətindəyik bu uzunlu yayı. Kündələrimizi, xəmiri də 8 eynisəyə bölürük. Çok güzel pişir, bir de pirajlı kaldı. Pirajlı pişirdim daha, uşaqlı diyelim. Bacardığımız kadar böyle nazik açırıq. Arasını ərkimiz yağla. Yağlayırıq. Bu axırıncı artıq 8-ci kündə idi. İndi birinci yaydığımız kündədən başlayırıq. Silik boyu pişirməyə.
biraz buyruq bu listede biraz mayalansın. Soba isinənə qədər sonra pişirik. Sobamız da istedi dostlar. Demek 250-280 derecede pişiririk. Dostlar, maşallah artık xəmirimiz güzel mayalanır. Peraşkimiz de hazır ya. Xaçapürlər pişdi, çox ləzzətli. Gözəl soysunlar. Ne güzel, çok teşekkür ederim.
Hələ tam soğumur, nə soğuyanı da var. Yaxşıdır, terasda yoxsa xaçatırıq. Hələ tam soğumuşdur. Hava o qədər isti. Həm yüpeçin qıranlı, həm oradan qıranlı. Dostlar, göz haqqınızı halal edin. Hazırlayan hər kəsə nuş olsun. Bizi Gürcistandan izləyən bütün izləyicilərimin hər birini salamlayıram. Hər birinə öz təşəkkürümüzü bildiririk. Çox sağ olun. Bizi bütün dünyanın hər bir yerindən izləyən izləyicilərimizə də çox sağ olun deyirik. Hər birinizdən də xahiş edirik dostlar. Videomuzu axıra qədər izləyib, yaxınlarınızla paylaşıb, hər videomuza like etsəniz, bizim də videolarımız irəli gedər. Biz də həvəslənib, gözəl resepler, ailə blokları. Güzel çekilişler edip sizinle paylaşıp birge seyredersiniz bizi, ailenizle birge seyredersiniz. İnşallah size güvenirik. Evvelce de teşekkür ederim. Çok sağ olun. Her birinizden Allah razı olsun. Dostum yanına. Thank you.